الذي لا يبلغ مدحته القائلون ولا يحصى نعماءه الآتون ولا يؤدي حقه المجتهدون الذي لا يدركه بعد الهمم ولا يناله غوص الفتن ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين المنتخبين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. أما بعد، فبسم الله وبالله ثم بذكر ولي الله. اللهم كن لوليك حجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا وهب لنا رأفته ورحمته ودعاءه وخيره. Keçdi aylar, yenidən Mah-ı Muharrəm gəldi. Ya Hüseyn söyləyərək şurə bu aləm gəldi. Oxuyub Nohə ona pak xanımlar xanımı, eyləyib ahu fəğan Həzrəti Məryəm gəldi. Göz yaşın leysan edib göydə mələklər tökdü. Kərbəla səhnəsinə sirr-ü müəzzəm gəldi. Ötən illər boyu yaz saxladı aşiqlər ona. Hər il aşiqlər üçün tazələnib qəm gəldi. Kəsilən vaxt şühəda Şah-ı Hüseynin boğazı, duyub ətinin ora Peyğəmbər-i xatəm gəldi. 6 aylıq bala səhrada susuz can verdi. İsti səhraya nə Kövsər, nə də Zəmzəm gəldi. Bu Fərid çox yaşamaz dəştü bəla həsrətinə. Qanlı səhranı yad etdim, gözümə nəm gəldi. Peyğəmbər cəmalına salavat hədiyyə elə. Allahümmə salli ala Muhammed Əbdüləzim İbni Əbdullah Həsəni əleyhimussalam, Şah Əbdüləzim yəni nəql edir. Mən ağam Əli İbni Muhammedin el-Hadi əleyhissalamın huzuruna gəldim. O məni gördükdə buyurdu: xoş gəldin ey Əbul Qasım, sən həqiqətən bizim dostlarımızdansan. Mən dedim: ey Allah Rəsulunun oğlu, əqidəmi sənə bəyan eləmək istəyirəm. Diqqət eləyək. Əgər bu əqidəm Allah yolunda məqbul olsa, qiyamətdə uca və izzətli Allahla görüşənə qədər onun üzərində möhkəm dayanacağam. İmam əleyhissalam buyurdu, buyur ey Əbul Qasım. Təsəvvür edin, sahabə öz əqidəsini təqdim edir imama ki, mən bu əqidədəyəm, düzəm, səhvəm. Mən dedim, mən buna etiqad edirəm ki, həqiqətən Allah təbarəkə və təala təkdir. Ona bənzər heç bir şey yoxdur. O iki həddən uzaqdır. İki hədd nədir? İbtal və təşbihdən. İbtal nədir? İbtal yəni Allahın heç bir sifətinin olmadığını demək. Deyirsən ki, Allahın heç bir sifəti ümumiyyətlə yoxdur. Təşbih nədir? Təşbih isə onun sifətlərinin məxluqata oxşadığını demək. Yəni, onun sifətləri məxluqun sifətinə oxşayır. Yəni, mən ibtal və təşbihdən nəyəm? Uzağam. O nə cisim, nə surət, nə ərəz, nə də cövhərdir. Ərəz zatdan kənar olan şeyə deyilir, hansı ki, sonradan gəlir. Ərəz zatdan kənardır, sonradan gəlmə şeydir. Məsələn, tutalım, deyəsən ki, yeməyin duzluluğu ərəzidir, sonradan gəlib. Amma duzun duzluluğu zatıdır, özündəndir. Cövhər isə o varlıqdır ki, başqa bir şeyin içində və ya üzərində var olmaq ehtiyacına sahib deyil.
Allah da varlıq olaraq müstəqil varlığı özündəndir. Amma cövhər deyil, yəni maddi varlıqlar kimi deyil. Var olmasında nəyisə söykənməyə ehtiyacı yoxdur. Əbdüləzim Həsəni deyir, o nə cisim, nə surət, nə ərəz, nə də cövhər deyil. Əksinə, cisimlərə cisimlik, surətlərə surət verən, ərəz və cövhərləri yaradan odur, Allahdır. Hər şeyin Rəbbi, maliki, yaradanı və onları vücuda gətirəndir. Həqiqətən Muhammed onun qulu, elçisi və peyğəmbərlərin sonuncusudur. Qiyamət gününə qədər ondan sonra bir peyğəmbər yoxdur. Deyirəm ki, həqiqətən də ondan sonra imam, xəlifə və əmir sahibi Əmirül Müminin Əli ibn Əbu Talibdir. Salavatullahi aleyh. Sonra Həsən, sonra Hüseyin, sonra Əli ibn Hüseyin, sonra Muhammed ibn Əli, sonra Cəfər ibn Muhammed, sonra Musa ibn Cəfər, sonra Əli ibn Musa, sonra Muhammed ibn Əli, sonra isə sənsən ey ağam, yəni 10-cu imam. O buyurdu, məndən sonra isə oğlum Həsəndir, yəni Həsəni Əskəri əleyhissalam, bəs ondan sonraki canişinin zamanında insanların halı necə olacaq? Mən soruşdum, necə yəni, ey mənim ağam? O buyurdu, çünki o zuhur edənə qədər gözə görünməyəcək. Onu öz adı ilə anmaq icazəli olmayacaq. Yer üzü zülm və sitəmlə çalxalandığı halda o oranı ədalətlə və haqla dolduracaq. Mən dedim, bunu da qəbul elədim. Sən dedin ağa, mən də bunu da qəbul elədim. Yəni 10 imam bilirdim, ikisini də əlavə elədin, 12 imama da etiqad elədim. Sonra isə deyirəm, onların dostu Allahın dostu, düşməni isə Allahın düşmənidir. Onlara itaət etmək Allaha itaət, onlara asi olmaq isə Allaha asi olmaqdır. Həmçinin deyirəm ki, həqiqətən də merac haqdır, qəbirdəki sorğu-sual haqdır, cənnət haqdır, cəhənnəm haqdır, sirat körpüsü haqdır, mizan, əməl tərəzisi haqdır, həmin saat, yəni qiyamət günü gələcəkdir. Ona heç bir şək şübhə yoxdur və Allah qəbirdə olanları dirildəcəkdir. Öz əqidəsini sunur. Deyirəm ki, həqiqətən də Əhl-i Beyt əleyhimussalamın vilayətindən sonra vacib olan fərz əməllər, namaz, zəkat, oruc, həcc, cihad, əmr be məruf və nəhyəz münkərdir. Yəni, insanları yaxşılıqlara tərəf dəvət edib pisliklərdən çəkindirmək. Bunlar da vacibdir. Biz indi bunlardan, mövzudan çıxmaq istəmirəm. Biz bu sadalananlardan neçəsinə əməl eləmirik. Onlar vacibdir. Məsələn, əmr be məruf və nəhyəz münkər. Mənə necə namaz vacibdir, o da vacibdir, möminlər. Soru-sual olunacaq, çətin məsələdir. Bir qövmə Allah bəla göndərdi. Mələklər endilər həmin qövmü, şəhəri viran eləməyə, yerlə yeksan eləməyə. Gördülər bir nəfər mömin var, ibadət əhli var. Ərz elədilər Allaha ki, ilahi neyin? Burada bir mömin var, şəhəri alt-üst eləmək əmri vermisən. Mütəal Allah buyurdu ki, onu da məhv eləyin. Niyə? Çünki öz şəhərində bir dəfə olsun əmr və məruf aparmadı bu adamlara ki, düz iş görmürsünüz, düz yola gəlin, ibadət eləyin, tövbə eləyin, Allah istəyən olun, filan işləri tərk eləyin. Yəni bu adam dini vəzifələrindən təbliğat, əmr və məruf və nəhyəz münkəri icra eləmirdi. Vacibatdandır. Sənin namaz kimi vaciblərindən biri də budur. Əli ibn Muhammedin el-Hadi əleyhissalatu vəssalam Əbdüləzim danışdıqdan sonra buyurdu. Ey Əbul Qasım, and olsun Allaha ki, Allahın öz bəndələri üçün razı olduğu din budur. Yəni sənin bu danışdığın eyni Allahın istədiyi etiqaddır insanlardan. Elə isə onun üzərində möhkəm dur, Allah səni dünyada da, ahirətdə də möhkəm bir sözlə sabit qədəm etsin. Şeyx Səduq Kəmaluddin cildi 2 səhifə 379. Dəyərli möhtərəm əzizlər, doğru əqidəyə sahib olmaq, yəni məbdə, məad, nübüvvət və imamətə olan əqidə və iman, ümid və qurtuluşa doğru hərəkətin səbəbidir. Yəni əgər bu sadalananlara düzgün şəkildə insan etiqad bəsləsə, ümid var ki, həqiqi nicata, qurtuluşa yetişəcək. İmamlarımız bizə xüsusi dualar oxumağı öyrədib, məsləhət biliblər. O dualardan biri
Əbu Həmzə-i Sumali duasıdır. Hansı ki, o duanın bir qismi bu cümlələrdən ibarətdir. Allahümmə inni əsəlukə imanən tubaşiru qəlbi. İlahi, səndən elə bir iman istəyirəm ki, qəlbimi tamamilə doldursun. Və yəqinən sadiqən hətta a'ləmə ənəhu ləl yusibəni illa ma kətəbtəli. Və mənə elə doğru bir elə doğru bir yəqin ver ki, bilim ki, mənə yalnız sənin yazdığın şey baş verəcək. Və Rabbini minəl ayşi bima qəsəmtəli. Və məni sənin mənim üçün bölüb təyin elədiyin, təqdir elədiyin həyata razı sal. Mənim üçün istədiyin həyata mən razı olum. Mən də onu istəyənlərdən, sən istəyəni yaşayayım. Baxız, birinci hacət elə bir iman ki, Allah Teala onu insanın qəlbinə hakim və bürüyücü şəkildə yerləşdirsin. Birinci hacəti budur. Mənim qəlbimi imanla doldur. İkinci hacət doğru və sarsılmaz yəqin onu istəyir ki, insan tam əmin olsun, tam. Mən qəşəng qulaq asırsınız. Ona yalnız və yalnız Allahın onun üçün yazdığı şey toxunacaq. Yəni, belə bir yəqinə sahib olsun ki, mənə heç kim zərər yetirə bilməz Allahdan savayı. Belə bir yəqinə yetirsin. Üçüncü istək nə oldu? Allah Taala'nın insan üçün təqdir etdiyi ruzi və yaşayışdan razı qalmaq və onun ruzi olaraq bölüb hazırladığı ilə qəlblə razılaşmaq. Qəlblə razılaşmaq, ürəklə razılaşmaq ki, Allah Təbarəkə və Teala mənə bunu təyin edib və bu cür yaşamaq mənim ən böyük saadətimdir. Salavat dinlən Peyğəmbərə. Möhtərəm möminlər, imkan varmı? Gərəsiz bir addım qabağa. Həm mənəvi cəhətdən, həm maddi cəhətdən bir addım qabağa gəlin. Qalxın ayağa, bir salavatla gəlin qabağa. Allahümmə səllə əla Muhammed. Gəlin, dayanmayın, gəlin. Siz mənə baxırsınız, arxanı görmürsünüz, oradan otura bilmirlər, gələ bilmirlər. Əyləşin də, arxaya baxmayın, əyləşin. Allah salamat eləsin. Öz ənvatınıza, ölənlərimizin ruhu şadlığına, salamatçılığınıza bir salavat hədiyyə elə. Allahümmə Baxın, qəlbin imanla dolması, yəqin və razılıq ruhi inkişafın mərhələ və mərtəbələridir. Qulaq asırsınız, imanın bir səviyyəsi var ki, insan imanı təkcə qəbul edir. Qulaq asın, xahiş edirəm. Ola bilər, biraz çətin danışım, amma mən izah etməkdə də əlimdən gələn edirəm. Kimsə söhbət edir, qulaq asmır. O itirməsin də bu sözləri. İmanın bir səviyyəsi var ki, insan təkcə onu qəbul edir. Başqa bir dənə səviyyəsi var ki, insan imanı dadır. İmanı dadır. Və daha yuxarı bir dənə səviyyə var ki, iman onun ruhuna hakim olur. Artıq o imanla nəfəs alır. Bələnir imana, bürüşür imanla. Tamam vücudunu və ruhunu iman əhatə edir. Bu səviyyələrin arasında çox-çox böyük və xüsusi fərqlər var. Hətta yerlə ərş arası qədər məsafə fərqi var bu imanların arasında, bu üç iman dərəcəsinin arasında. Baxız, necə ki bilirik, günəşin işığı nurdur, düzdür? Projektilin də işığı nurdur. Bir lampanın işığı da nurdur. Adi bir kibritin də işığı nədir? Nurdur. Bunların hamısı nurdur. Lakin bu işıqların, bu nurların gücü, dərəcəsi və təsiri eynidir, yox, bir deyil, fərqlidirlər. Nəticədə hamısı nurdur. Amma aralarında nə qədər fərq var və məsafə var. Eyni ilə iman da bəzi ayələrin təfsirinə əsasən nur sayılır və fərqli mərtəbələri var. İmanların da nə var? Aydın danışıram da. Fərqli mənaları var. Təhrim surəsinin 8-ci ayəsində məsələn buyurulur. Bəzi insanların imanından danışılır ki, orada nurdan söhbət gedir. Məsələn, deyirsən ki, Rəbbənə ətmim lənə nurənə. İlahi, bizim nurumuzu tamamla. Aha, bu bir səviyyəli insanlardılar. Onların özlərinə məxsus nurdur. İmanları var özlərinin səviyyəsində. Kamil iman deyir,
tam iman deyil və Allahdan istəyir ki, mənim imanımı tamamla. Kamil iman ver mənə. Bu bir qism adamlar. Başqa bir dənə ayədə buyurur Müteal Allah, يَوْمَ تَرَ الْمُؤْمِنِينَ وَالْمُؤْمِنَاتِ Qiyamət günü görəcəksən mömin və möminələrin yəs'a nuruhum beynə əydihim. Onların nurları önlərini işıqlandırır. Yəni, onların nuru, imanları o qədər yüksəkdir ki, onların önlərini açır, önlərini işıqlandırır. Deməli, iman nurdur. Lakin hər kəsin nuru nə deyil? Bir deyil, eyni deyil. Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin imanı o qədər əzəmətlidir ki, Peyğəmbərin imanı bu günə kimi və qiyamətə kimi o imanın qüdrəti öz işin görür. Baxız, mühüm cümlədir ha. Gör, nə qədər iman yəsidir. Onun imanı hələ iş görür. Kəsilməyib ha. İmanı o qədər əzəmətli təsir qoyub bu aləmə. Hələ iş görür onun imanı. İman o qədər şiddətli, böyükdür ki, izi hələ də davam edir. Qulaq asın. Onun imanı və nuru elə bir ziya və aydınlıq idi ki, Allahın ona tapşırdığı ən ağır risalət vəzifəsi mükəmməl şəkildə yerinə getirdi. Ən ağır, çünki sonuncu risaləti idi. Axırıncı risaləti idi, hansı ki, Allah təbarəki və teala onun vücudunu minnət qoyub. İbrahim Peyğəmbərin vücudundan minnət eləmir. Musa Aleyhisselamın minnət eləmir. Digər Peyğəmbərləri minnət eləmir. Amma onun vücudunu minnət qoyur, minnət. Çünki o sonuncu funksiyanı tamamlamaq üzrədir. Bütün Peyğəmbərlərin gətirdiyini tamamlamalıdır və o ilahi funksiyanı sona çatdırmalıdır. Bütün batil adətlərə, küfür və şirkə qarşı möhkəm və tam bir duruş sərgilədi Peyğəmbərimiz. Və yaxud Əmir əl-Müminin Əli ibn Əbi Talib əleyhissalatu və salamın imanı. Allah təbarəkə və teala özü onu mütləq iman adlandırır. Onun müqəddəs vücudunu iman adlandırır. Və lakinnəllah həbbəbə ileykumul iman və zəyyənəhu fi qulubikum. Allah bütün mütləq imanı sizə sevdirdi və onu sizin ürəyinizin bəzəyi elədi. Söhbət kimdən gedir? Həzrəti Əli əleyhissalamdan gedir. Özünün məşhur ifadəsinə baxın. Əgər hicablar qaldırılsa belə mənim yəqinim artmaz. Diqqət edirsən? Yəni Allahın və həqiqətlərin açıq şəkildə görünməsi belə mənim yəqin və əminliyimi artırmaz. Çünki mən tam yəqindəyəm. Hər şeyin üstü açılsa, bütün həqiqətlər faş olsa, bütün həqiqətlərə mənim olan yəqinim var. O yəqində bir artım baş verməz. Yəni mən tam dəqiqliyi ilə yəqindəyəm. Onun üstü örtülü də olsa, açıq da olsa. Görün nə buyurur? Başqa bir dənə Nəhcül Bəlağədədir, başqa bir kəlamında ki, bilirsiniz. Buyurur, əgər 7 iqlim və onların altındakı hər şey mənə verilsə, qarşılığında təsəvvür edin, əgər 7 iqlim və onun təhdində nə varsa qiymətli sərvətlər, bunların hamısını verərlər mənə, qoy, oxumadan deyim də, bunların hamısını verərlər mənə, deyərlər ki, bunların 7 iqlim, bunların hamısını verirsənə, bir dənə qarışqanın ağzından arpanın qabığını götür. Mən bunu eləmərəm. Bax, bu imandır. Bu əzəmətli imandır, öz kəlamı ilə bunu bəyan edir. Digər məsum imamlar və ulul əzm peyğəmbərlər hamısı imanın kamillik zirvələrinin təcəllasıydılar, hamısı. Onların iman dolu dayanışlarını və mövqeylərini xatırlamaq, onların imanlarını xatırlamaq, adi bir dənə Həzrət İbrahim Peyğəmbərin o imanından danışırsan, onu xatırlamaq insanın özünün imanının artmasına səbəb olur, vasitə olur. Gör, nə əzəmətdə iman sahibidir adamı, qoyublar mancanağa, o boyda atəşin içine atırlar. Cəbrail də gəlir ki, kömək eləyim sənə, gözü görə-görə gedir, əriyər o atəşin içində adam külə çevrilər. Cəbrail əleyhissalatu vəssalam da gəlir, deyir ki, sənə kömək eləyim, deyir, Allah məni görür də, hara gedirəm. Mən görürəm, çox yatıcı danışıram deyəsən. Nə qəşən gözümün qabağında yatırsınız. Salavat dinlə Peyğəmbərə. Allahümmə səllə əla Muhammed və sağdan, soldan, bilməm hara baxıb. Bu çox pis təsir eləyir, danışanın qabağında yatmaq. Diqqətli olun, təsəvvür edin, bu cür nə şiddətli atəşin içinə atırlar. Cəbrail əleyhissalatu vəssalam gəlir ki, sənə kömək eləyim. Deyir, Allah mən görürüm, hara gedirəm. Sən bu adamın imanına bax. Sən bu əzəmətdə imana bax.
Gör nə əzəmətlidir. Bunu xatırlamaq insanın imanını artırır. İnsanın iman yolunda böyük addımlar atmağına səbəb olur. Ümumiyyətlə, xüsusi səviyyədə olan möminlərin, sadiq səhabələrin dili ilə yanaşı əməli fədakarlıqları ən ağır gün və imtihanlarda, xüsusən Aşura günü kimi döyüş meydanında üzə çıxıb. Onların imanları, hərəkətləri ilə, əməlləri ilə üzə çıxıb ki, bunlar nə iman sahibi olublar. Bütün bunlar nur idi. Bir dənə həczara deyin ki, onun söhbətini mən də eşləyirəm ha buradan. Bir salavat deyib Peyğəmbərə. Allahümmə səllə əla Muhammed və alim. Bir nəfər desin. Bütün bunlar nur idi. İman idi. Və bu insanlar sadəcə söz yox, işıq saçan əməl idi. İşıq saçan bir əməl idi bu insanlar. Baxız, Həzrəti Həmzənin, Cəfər-i Təyyarın, Həzrət Əbəlfəzl Əbbasın, Salmanın, Miqdadın, Əmmarın, Həbib ibn Məzahirin, Züheyrin, Meysəmin sınaq və imtihan atəşindən təmiz və təhrifsiz çıxmış yüzlərlə müminin imanları, baxmayaraq ki, eyni iman deyildi bunların heç biri eyni dərəcədə deyildilər. Lakin hər birinin tutduğu mövqe, onların elədikləri işlər, onların imanının təzahürünü, əqidələrinin gücünü, qəlbən heç bir təşviş və narahatçılıqlarının olmamasını, ruhi əminlik və rahatlıq halını aydın şəkildə göstərirdi. Kərbəlada olsun, Bədirdə olsun, Ühüddə olsun və digər yerlərdə olsun. Əməlləri ilə, dilləri ilə əməllərinin tənasübü. Əməlləri dillərindən daha əzəmətli şəkildə təzahür edib o döyüş meydanlarında. Adi insanların da imanı imandır, amma bu şəxslərlə müqayisədə fərqlərini ölçmək qeyri-mümkündür. Nə qədər onların imanları arasında, adi insanların imanları arasında fərq var. Zahirdə hamısında olan nəticə etibarilə iman adlanır, düzdür? Lakin batində aralarındakı məsafə bəzən sonsuz dərəcədə genişdir. Nə qədər imana sahibdirlər onlar. Bütün insanlar öz iman dərəcələrinə uyğun olaraq batini rahatlıq və sakitlikdən, xəyal rahatlığından, ilahi təvəkküldən faydalanırlar. Baxız, Allaha iman gətirmək səni nə qədər yerdə toxtaqlıq gətirir sənə. Nə qədər çətinliklərdə, nə qədər müsibətlərdə, nə bilim çıxılmaz vəziyyətlərdə, ağır durumlarda Allaha iman gətirmək sənə nə qədər toxtaqlıq verib. Həmən o hiss, həmən o iman duyğusu olmasa, insan nə vəziyyətə düşər o çətin hallarda. İmanla yuxarı qalxdıqca insan o məqama yetişir ki, nə dünyadan gələn neymətlərə sevinib özlərini unudurlar, nə də əldən çıxan dünya şeylərinə görə kədərə qərq olurlar. Çünki bu ayə var axı Quranda möminlərin sifətləri barədə ki, sizə çatan neymətə görə sevinməyəsiz və sizdən ötənlərə görə də kədərlənməyəsiz. Hədid surəsi ayə 23. Və nəhayət elə bir mərtəbəyə çatırlar bu iman sahibləri ki, Allahdan başqa heç kəsdən qorxmurlar. Yeganə qorxduqları kəs Allahdır. Çünki İmam Cəfər Sadiq əleyhissalam buyurur, yəqinin son həddi odur ki, Allahla bərabər heç nədən qorxmayasan. Biharul Ənvar, cild 67, səhifə 180. Tövhid əhlini nə altına tökülən qızıl sevindirər, nə də başına enən qılınc qorxudar. Bu, onların imanından doğmuş xüsusiyyətdir. Bu tövhid əhlinin ümidi də, qorxusu da yalnız Allah təbarəkə və teala olar. Nəticə budur ki, təvəkkül, təslimlik, rizayət və işləri tam Allaha həvalə eləmək. Bunların hamısı səadət sahiblərinin məqamıdır və bunların fərqli hamısının dərəcələri var. Möhtərəm əzizlər, bir sıra ayələrə tam iman gətirsə insan, məsəl bir dənə misal çəkim. Burada elə bir şəxs yoxdur ki, dilinə gətirməsin ki, Allah hər şeyə qadirdir. Hamınız qəbul edirsiniz. Amma bu cümləyə nə qədər adam iman gətirib? Allah hər şeyə qadirdir, hamımızın dilinin kəlamıdır. Amma nə qədər adam iman gətirib bu ifadəyə? Bilirsiniz bu ifadəyə iman gətirməyin nəticəsindədir. İnsan heç nədən qorxmaz,
heç nədən çəkinməz, heç nəyə görə büdrəməz, heç vaxt tərəddüdə düşməz, heç vaxt heyrətə qərq olmaz, heç vaxt çarəsiz qalmaz. Bilər ki, aləmlərin Rəbbi arxasında dayanıb. Bir varlıqdır ki, qüdrəti hər şeyi əhatə edir və onun qüdrəti onun zatının sifətidir, zatı sifətidir. Bax, bu söz budur. İndi bir sıra ayələr deyirəm, qısa lakanik formada. Hər kəs bu ayələrə xalis iman gətirsə, heç vaxt təəccüb, tərəddüd və ruhani qaranlıqlarda qala bilməz. 1. Ali İmran surəsi ayə 173. Həsbunallah və ni'məl vəkil. Görsən, deməyə nə var? Mən də deyirəm də buradan. Allah bizə yetər və o nə gözəl vəkildir. Vəkil nədir? İşi tapşırdığındır da. Sən işivi elə bir varlığa tapşırırsan ki, bütün qüdrətlər onun qabağında acizdir və heç kim ona qalib gələ bilməz. 2. ayə. Kəhf surəsi ayə 39. Maşallah, Allah istədiyini edəndir. La qüvvətə illa billah. Allahın gücündən, qüdrətindən yuxarı güc, qüdrət yoxdur. Bütün holu, qüvvət, güc Allahındır. 3. Ğafir surəsi ayə 44. Ufəvvizu əmri ilallah, innallaha bəsirun bil ibad. Mən bütün işlərimi Allaha tapşırıram, Allah bütün bəndələrini görəndir. Görürsün ayələri, bunlara iman gətirmək, təvəkkül bəhsidir. 4. Təlaq surəsi ayə 3. Və mən yətəvəkkəl əlallah fəhuvə həsbuh. Hər kəs Allaha arxalansa, Allah ona bəsdir. Dardı getdi. İman gətirmək deməyə nə var? Və buna iman gətirib Kərbəla şəhidləri, səhabələr, o müqəddəs ruhlar, böyük insanlar ki, onları heç nə qorxuda bilmir. 5. Həsbiyallah, Tövbə 124. Allah mənə bəsdir. 6. Tövbə surəsi 156. İnna lillah və inna ileyhi raciun. Hamı əzbər bilir məsələn. Hamımız Allahdan gəlmişik və hamımızın qayıdış yeri onadır. Ona tərəf qaydacağıq. Bax, bu ayələr qəlblə dərk edilsə, nə təlaş qalar, nə qorxu, nə narahatçılıq, nə də gələcək nigarançılığı qalar. Əgər dərk olunsa, başa düşdük, əgər iman gətirilsə, bax, Kərbəla şəhidləri, səhabələr, hamısı bu xüsusiyyətlərə sahib insanlar idilər, hamısı. Heç nə onların qabağında dayana bilməzdi və dayana da bilməz. Vücudları, ruhları, canları Allah təbarəkə və təalaya inamla, təvəkküllə, arxalanmaqla, etiqad bəsləməklə dolmuşdu. Bir damcı olsun belə boş yer saxlamamışlar ki, şeytənət hardansa onlara hücum edib, onları yoldan çıxarsın. Məşhura əsasən, möhtərəm əzizlər, Hicrətin 61-ci ili, Muharrəm ayının 2-si ağamız Həzrət-i Seyyid-i Şühəda Əba Əbdüllah Hüseyn əleyhissalatu vəssalam Əhl-i Beyti və səhabələri ilə birgə müqəddəs Kərbəla şəhərinə, torpağına daxil olublar. Yəni, bu Muharrəm ayının 2-ci günü. Bu yerə çatdıqda, Kərbəlaya yetişdikdə imamın atı Zülcənah bir anda dayanır və hərəkət eləmir. Həzrət soruşur, bu torpağın adı nədir? Deyirlər, Qaziriyyə. İmam əleyhissalam soruşur, bu torpağın başqa adı varmı? Deyirlər, Şatul Furat, Fərat kənarı. Yenə imam soruşur, başqa bir adı var? Deyirlər, bura Kərbəla da deyirlər. Bu anda İmam Hüseyn əleyhissalatu vəssalam dərin bir ah çəkir və şiddətlə ağlayır. Sonra buyurur, Allahümmə inni əuzu bikə minəl kərbi vəl-bəla. İlahi, sənə pənah aparıram, sənə sığınıram kədərdən və bəladan. Minəl kərbi vəl-bəla. Ki, iki sözün birləşməsi də Kərbəla. Kərbun və bəlaun. Buyurur, Allaha and olsun, bu yer Kərbəladır. Allaha and olsun, burada bizim kişilərimizi öldürəcəklər. İmam buyurur, and olsun Allaha, buradan bizim qadın və uşaqlarımızı əsir aparacaqlar. And olsun Allaha, burada bizim hörmət və ehtiramımızı tapdalayacaqlar. Sonra buyurdu, ey qeyrətli insanlar, düşün, bu torpaq bizim qəbrimiz olacaq. Əshabına deyir, enin day, atlarınızdan, kəcabələrinizdən,
Bu torpaq bizim qəbrimiz olacaq.